Ne işi var Fransa parlamentinin bizim meseleyle alakadar? Neçə ildi Fransa Minsk grubunun həmsədridir? Daşı daşıda qoyub bir məsələnin həlli üçün praktiki addım atı. İndi məsələ həll olandan sonra görün nələr baş verir. Fransa senatı qətnamə qəbul edir ki Dağlı Qarabağ tanınsın. Bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk grubunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera qarşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim, getsinlər. Necə istəsəniz. Cənab Prezident, biz sizi diqqətlə dinlədik. İlk öncə, bu gün xüsusi gündür, dekabr ayıdır. Atanızla görüşməyim xatirimə gəlir. Paris'də Prezident Şirakla görüş zamanı oradaydım və mən o vaxt aparılan danışıqlarda iştirak edirdim. Biz anlayırıq sizi. Siz də indicə qeyd etdiyiniz kimi həmsədr ölkələr son 28 il ərzində bacardıqları qədər öz mandatını icra etməyə çalışmışlardır. Bu mandat əsasında iki tərəf arasında məsələnin nizamlanmasına şərait yaratmalıydılar. Mən sizin tərəfinizdən verilən maraqlı təşrifləri yüksək dəyərləndirirəm və biz bunun üzərində çalışacağıq və tərəflərin iradəsinə uyğun olan variantı tapmağa vasitəçi olaraq çalışacağıq. Mənim hökumətim qırığına son qoyan atəşkəsi alqışlayıb. Biz noyabrın 9-undan 10-una keçən gecə əldə olunmuş razılaşmanın bütün müddəalarına çox müsbət yanaşırıq. Hadisələrin cərəyan etməsinin yeni gündəliyini anlayırıq. Siz də qeyd etdiniz ki, regiona qərəzsiz və kollektiv qaydada sabitliyin, rifahın gətirilməsi üçün tamamilə yeni bir vəziyyət yaranır. Bütün qalan məsələlər üzərində Minsk qrupunun işləməsinə gəldikdə sizin belə oğullardan xoşunuz gəlirsə, mən demişdim müharibə dövründə, verin Marsel şəhərini, onun adını dəyişdirin, onlara orada ikinci dövlət yaradır. Amma bizim işimizə heç kim qarışa bilməz.